K tay çayın axını ilə sürəti 3 saata 36 kilometr yol getdi. Axın ilə axın ilə axın ilə sürəti 3 saata 36 gedibsə, 36-nı bölürəm 3-ə eləyir 12. Axın ilə sürəti 12-dir. Çayın axma sürəti çay çayın axma sürəti neçə idi? 3-dür. Ə hə? İndi mən burada K tayın sürətini tapa bilərəm də niyə axını ilə 12 gedibsə, axın e, çay təlib idi de, ona. Demə katerin sürəti 9dur da. Yəni katerin sürətini tapmaq üçün axı e, 12-dən çayın sürətini çıxsam katerin öz sürətini tapacağam da. Hə. 9, çayın axma sürəti 3 olarsa, katerin çayın axınına qarşı sürəti, axına qarşı sürətinə axına Axına qarşı olanda da bilirük də katerin sürətindən çıxırıq nəyin sürətini çayın sürətini cavab olur 6. Cavabımız d bəndində.